İdarə etmənin əsasları başladı. Salam, hər vaxtınız xeyir olsun. Mikrofon qarşısında bugün də mənəm Nərmin Aşırzadə və bugün həftənin 4-cü günü olduğuna görə biz növbəti yüksəliş müsabiqəsinə bugün də birlikdə hazırlaşacağıq. Həm söhbətim də yüksəliş müsabiqəsinin eksperti Nərmin Əhmədzadə olacaq. Mövzu ilə bağlı suallarınız yaransa bizimlə əlaqə saxlayın. Telefon nömrəmiz 012-404-1122-dir. WhatsApp nömrəmiz də açıqdır. WhatsApp nömrəmiz 070-412-90-94. Davam edirik. Nərmin xan, xoş gəlmiş. Necəsiz? Təşəkkür edirəm. Çox sağ olun, yaxşıyam. Nərmin xan, gəlin ondan başlayaq ki, biz ümumiyyətlə bugün yüksəliş müsabiqəsinə qeydiyyat öncəsi necə hazırlaşmaq lazımdır, nələri bilmək lazımdır, yəni ekspert nə tövsiyə edə bilərsə, hamısı haqqında ətraflı danışacaq. Amma əvvəlcə onu soruşmaq istəyirəm ki, bəs qeydiyyat nə vaxtdan başlayır? Çox əslində yerində bir sualdır, çünki qeydiyyatımız artıq sabahdan etibarən başlayır. Və bu sadəcə qeydiyyat mərhələsidir. Yəni iştirakçılardan hazırda sadəcə daxil olub və saytdan qeydiyyatdan keçməkdir. Əgər daha öncə iştirakları olubsa, yəni bundan əvvəlki 3 yüksəliş müsabiqəsində iştirak olubsa, lakin fərqi yoxdur. Finala, yarım finala kimi çatıblarsa, amma qalib olmayıblarsa, bu da onlar üçün hər hansı bir maniə deyil. Yəni yenidən qeydiyyatdan keçə bilərlər. Şəxsi kabinetlərinə daxil olurlar sadəcə yeni şərtlərlə. Razılaşırlar və artıq onların məlumatları bazada olduğuna görə yenidən hər hansısa bir dəyişiklik etmələrinə ehtiyac yoxdur. Amma qalib olublarsa artıq iştirak edə bilməyəcəklər. Bəli, aydın bir halda ki, qalib olduqları artıq mükafat, mentorları təyin olunub və onlar artıq prosesdədirlər, yəni davam edirlər. Bəs başqa kimlər iştirak edə bilməz? Bunu belə deyək, əslində yüksəliş müsabiqəsinin öz saytında, həm də ki, sosial şəbəkələrində bunu mütəmadi olaraq kommunikasiya olunur. Amma üzərindən keçməli qısa olarsa, 2 il təcrübə tələb olunur. Bu, hansı növ təcrübədir? İdarə etmə sayəsində təcrübədir. 21-51 yaş arası insanlar qoşula bilirlər. Ali təhsil mütləqdir. Yəni, qısa desək, yəni bunlar tələb olunur. Bir də burada oxunmaq istəyərdim ki, bizdə çox vaxtı belə bir məqam olur ki, nəyə görə məhz idarəçilik 2 il tələb olunur. Burada maraqlı bir məqam var ki, bəzən insanlar idarəçilik bu əmək kitabçasında o title-ın olmasını düşünürlər ki, sırf rəhbər yazılmalıdır. Buna aydınlıq gətirmək lazımdır ki, xeyir, bu tələb olunmur. Yəni, rəhbər yazılmasa da olar. Bir və yaxud bir neçə nəfərə hər hansı bir şəkildə rəhbərlik etmiş, qrup rəhbəri, bölmə rəhbəri və yaxud layihə rəhbəri, məsələn, yeni çıxıb bu yaxınlarda məhsul sahibləri, proses sahibləri, yəni bu kimi hər hansı bir layihənin sadəcə idarə etməsində iştirak edən şəxslər iştirak edə bilərlər. Aydındır. Necə hazırlaşmaq lazımdır və hansı mərhələlər var? Hər bir mərhələnin öz xüsusiyyətləri nədir? Bu haqda ətraflı danışacağıq, amma bizdə də qısa reklam fasiləsi olacaq. Və bu vaxtdan istifadə edib sizin də suallarınız yaransa bizimlə əlaqə saxlayın. Telefon nömrəmiz 012-404-1122-dir. WhatsApp nömrəmiz də açıqdır. WhatsApp nömrəmiz 070-412-90-94. Davam edirik. Yüksəliş müsabiqəsinin eksperti Nərmin Əhmədzadə studiyamızda qonaqdır. Onunla birlikdə yüksəliş müsabiqəsinə qeydiyyat öncəsi idarə etmə bacarıqlarına malik namizədlərə nələr tövsiyə edilir və adam özündə ümumiyyətlə necə müəyyən edə bilər ki, onda idarə etmə bacarığı var və yox, bu haqda danışacağıq. Müzakirəmizə qoşulmaq istəsəz, telefon nömrəmiz 012-404-1122-dir. Nərmin xan, biz qeyd etdik ki, 5 mərhələ var və bunların 3-ü onlayn formada keçirilir, düzdür? Bəli, qeydiyyat mərhələsi və 2 onlayn mərhələ mövcuddur. Aha, onlara yəqin ki, ekspertlərin nəzarəti filan olmur. Yox, orada sadəcə, yəni qeydiyyat bildiyimiz kimi sadəcə onlayn bir mərhələdə orada şəxsi məlumatlar doldurulur. 2 onlayn mərhələ isə orada test tapşırıqları və müəyyən situasiya sualları mövcuddur. Burada qeyd eləmək lazımdır ki, baxın, burada əslində hazırlıq müəyyən bir dərəcədə ola bilər iştirakçılar tərəfindən. Mən düşünürəm ki, iştirakçılar artıq bunu hamı bilir və qeydiyyatdan keçmək istəyən də digərlərindən bunu dəqiqləşdiriblər. Burada Azərbaycan haqqında suallar var, Azərbaycan coğrafiyası haqqında suallar var.
Müəyyən dərəcədə hüquq barədə suallar var. Nəyi nəzərdə tuturuq? Bu əmək məcəlləsidir, bizim konstitusiyamızdır və dünya görüşü haqqında suallar var. Yəni burada yeni tendensiyalardır, dünyada baş verən hər hansı bir siyasi və belə deyək də bu sırf nə baş verir ümumiyyətlə dünyada? Bu üzrə suallardır. Təbii ki, bu yöndə hazırlaşa bilərlər və düşünürəm ki, hətta biliklərini müəyyən dərəcədə yeniləməyə də ehtiyac olur bəzən. Çünki bilirik ki, çox sürətli bir dəyişimlər baş verir və bizim də suallarımız bu tendensiyalara uyğun quraşdırılır. İkinci mərhələ isə burada daha çox abstrakt məntiq, daha çox rəqəmsal məntiq, kritik məntiq və bu üzrə suallardır. Burada hazırlaşmaq mümkündürmü? Bəli. Müəyyən bir dərəcədə desəz ki, məsələn, nə kimi bir suallardır? Məntiq suallarına daha çox bənzəyir. Məsələn, kimsə əgər magistraturada nə vaxtsa iştirak edibsə, ona bənzər amma tam da yox. Yalan deməyəcəm, çünki daha yeni bir şeylərdir. Situasiya sualları məsələn var orada. Və rəqəmsal məntiqdə bu daha çox riyazi məntiq nəzərdə tuturuq. Yəni bu yöndə bəli hazırlaşa bilərlər. Bəs məhz siz ekspertlərin işi nə vaxtdan başlayır? Biz ekspertlərin işi artıq qeydiyyatdan etibarən bizə müəyyən bir dərəcədə bildirişlər göndərilir. Məsələn, artıq hazırlıq mərhələsi ondan ibarətdir ki, hər hansı bir yeniliklər baş verirsə, bizim ondan xəbərimiz olur. Məsələn, yüksəliş müsabiqəsinin işçi heyəti tərəfindən marifləndirmə başlayır həm ekspertlərə də. Və necə ki, iştirakçılar seçilir, eyni ilə də ekspertlər çox uzun bir mərhələdən seçmələrdən keçirlər və artıq seçilən ekspertlər yekun olaraq təlimləndirmə prosesi başlayır yarım final mərhələsindən daha öncə. Yəni, əslində, belə deyək, iştirakçılardan çox da böyük bir fərqimiz yoxdur. Çünki düşünürəm ki, belə də olmalıdır. Biz yüksəliş müsabiqəsində gələcəyin Azərbaycanın belə deyim gələcək kadrlarını seçirik və təbii ki burada da iki mərhələli seçmə çox önəmli bir faktor daşıyır. Elə Elgün bəy də gəlib ekspert kimi işləmək haqqında soruşur. Deyir, fikir vermişəm ki, ekspertlər daha çox HR-lar olurlar. Bunun bir xüsusi səbəbi varmı və digər sahədən olanlar da gəlib ekspert kimi iştirak edə bilərmi? Xüsusilə nəyə görə HR sahəsindəndilər? Əslində bu sualı mən özüm də sosial şəbəkələrdə çox müşahidə edirəm. Hətta birinci yüksəliş müsabiqəsindən sonra müəyyən bir dərəcədə konflikt deməyək də çox sual doğurdu ki, nəyə görə sırf insan resursları sahəsindən? Mən buna qarşılıqlı bir sual kimi özümdə cavab verdim ki, bizi heç vaxt məsələn təəccübləndirmir ki, nəyə görə bir işçi seçimi üzrə mütəxəssis, yəni recruiter, müxtəlif peşələrdən insanları seçib işə dəvət eləyə bilər, amma yüksəliş müsabiqəsində eyni ilə eyni bir şeydir, amma daha maştablı, daha böyük bir müsabiqədir. Bizi təəccübləndirir ki, nəyə görə HR kompetensiya üzrə qiymətləndirmə aparır. Əslində, yəni HR-ın belə deyim, mütəxəssis olduğu sahə budur. O sırf kompetensiya üzrə baxır hər bir namizədə, hər bir insana ki, bunu ümumiyyətlə kompetensiya üzrə necə qiymətləndirmək olar. Xüsusi bir səbəbi yoxdur. HR-ın işi budur və bu üzrə də məşğul olur. Digər sualın ikinci hissəsində qaldıqda isə digər sahələrdən də iştirak edə bilirlər. Bəli, ekspertlər sırasında digər sahələrin ekspertləri də var. Məsələn, bizdə psixoloqlar da çoxluq təşkil edir. Təhsil sahəsində çalışan uzun müddət olan insanlar da təşkil edir. Məsəl üçün, hər hansı bir dövlət qurumlarında seçmə mərhələrində iştirak edən insanlar. Yəni, əsas, təbii ki, bunun yüksəliş müsabiqəsinin işçi heyəti daha dəqiq cavablandırar, düşünürəm ki. Amma əsas orada kompetensiyanı seçmə bacarığıdır və bu sahədə hər hansı bir iş yəni nəzərdə tutulur ki, hər hansı bir iş olubmu. Siz yüksəliş müsabiqəsinin hər 3 ilində iştirak etmisiniz? İkinci ilindən iştirak eləməmişəm, amma birinci və üçüncü yüksəliş müsabiqəsində iştirak etmişəm. Bəli. Bax, sizi ən çox təəccübləndirən, heyran edən iştirak için adını soruşmayacağım, amma hansı bacarıqlarıydı, nə xoşunuza gəlirdi? Baxın, mən obyektiv davranmağa çalışacağım. Ümumiyyətlə, yüksəliş müsabiqəsinin bütün iştirakçıları həddindən artıq çox maraqlı bir şəxsiyyətlərdir. Çünki düşünürəm ki,
yəni yarım finala çatmamışdan öncə 3 mərhələ keçirlər və bu insanlar yüksək bal toplayırlar. Abstrakt məntiq üzrə, kritik məntiq üzrə, rəqəmsal məntiq, dünya görüşü üzrə, Azərbaycan haqqında suallar əgər siz görsəz orada coğrafiyasından tutmuş irsi mədəniyyətinə kimi suallar var. Və mən düşünürəm ki, orada oturan hər bir şəxs ümumiyyətlə yəni bizim belə deyim, müəyyən bir dərəcədə qibtə eləməyimiz, yəni mən şəxsən hər birinə qibtə edirəm o şəxslərin ki, yarım finala və finala keçə bilirlər. Məni təəccübləndirən daha çox nə olur? Ümumiyyətlə bir-birini tanımayan iştirakçılar çox qısa bir zamanda çox yaxşı bir kommunikasiya quraraq ortaq bir hansısa bir məqsəd üçün çalışmağa başlayırlar. Məsəl üçün, hansısa bir keysin həllində və yaxud hansısa bir situasiyanın və yaxud bir belə deyim də nəyinsə quraşdırılmasında çox tez bir zamanda adaptasiya olaraq onun üzərində çalışmağa başladılar və mənə bəzən elə gəlir ki, bu insanlar doğrudan da mı bir-birlərini tanımırdılar. Doğrudan tanımırlar, amma ki, bu heç hiss olunmur. Yaxşı dil tapırlar. Yaxşı dil tapırlar, bəli, həddindən artıq çox belə gözəl bir tandem alınır. Sonra hətta rəqs edirlər, bəzən musiqi olanda, bəzən çox maraqlı bir müzakirələrə səbəb olur. Yəni, ümumiyyətlə, biz buna beyin fırtınası deyə bilərik. Beyin fırtınası orada baş verən həddən artıq çox maraqlı bir prosesdir. Yəni, mən özüm deyə bilərəm ki, ekspert olaraq çox böyük bir həzz alıram bu prosesdə. Siz həm də psixologiyanı yaxşı bilirsiniz, bu sahədə də çalışmışsınız. Ona görə onların məhz psixoloji vəziyyəti baxımından nələri müşahidə edirsiniz? Kimdə daha çox gərginlik olur? Gərginlik olanda necə davranırlar? Və nəsə tövsiyə edirsiniz mi o anda? Mən burada bir aydınlıq gətirmək istəyərdim ki, baxmayaraq ki, biz hansı sahədən gəlirik, yüksəliş müsabiqəsi tərəfindən hər bir ekspertə belə deyim, bir həftəlik təlimatlandırma prosesi baş verir. Qeyd edim ki, nəyə görə bir həftə? Çünki yəni, hər bir ekspertin artıq bu iş üzrə təcrübəsi var. Yəni, necəsə seçmə prosesində iştirak edib nə vaxtsa. Və ona görə də bir həftəlik təlimatlandırma, sırf yüksəliş müsabiqəsinə uyğun olaraq təlimatlandırma. Yəni, kompetensiyaları görmək, seçmək və keyslər üzrə müzakirə aparılır. Və onu qeyd eləmək istəyirəm ki, ekspertlər ümumiyyətlə iştirak zamanı heç bir iştirakçıya hər hansı bir tövsiyənin verilməsi, hər hansı bir müdaxilənin olunmasına ümumiyyətlə icazə yoxdur. Və düşünürəm ki, bu haqlıdır. Nəyə görə? Çünki orada fikir yayılması baş verə bilər. Ekspertin müdaxiləsi ümumiyyətlə düzgün deyil və biz də bunu çox uzun müddətli bir təlimatlandırma prosesi keçirik ki, ümumiyyətlə necə davranılmalıdır bu hallarda. Ekstra bir hal olduqda bizim baş ekspertlər və yüksəliş müsabiqəsinin işçi heyəti orada olur. Biz onlara müraciət edirik. Yəni, hər hansı bir iştirakçı özünü pis hiss eləyərsə və yaxud çox təşviş halına düşürsə, burada çox yəni belə üzüntü içindən qeyd edeyim ki, biz orada yalnız məsəl üçün adiyyatı olaraq kimisə çağırırıq. Və onu kənarlaşdırırsınız, yoxsa qalıb davam edə bilər? Məsələn, kimsə çox gərgindirsə, aqressiya varsa, belə olub ümumiyyətlə? Müdürlərdə yox, olur, bəzən onun görə soruşsun. Yox, bilsiniz, bax, burada da çox önəmli bir şeydir. Ona görə seçmə mərhələsi çox uzun müddətlidir ki, həmin o, belə deyim, agresiv mi deyim, yoxsa... Yəni, biz seçmə mərhələsini elə qoymuşuq ki, doğrudan da orada elə bir hal olmur. Və bugünə kimi yadımda deyil ki, kimsə çox agresiv davransın və yaxud necəsə biz təcili yardıma müraciət edək. Yəni, belə bir hal olmayıb. Sualın ikinci hissəsi psixologiya necə kömək eləyir? Təbii ki, kompetensiyanın əsaslarında o, ümumiyyətlə, insanın davranışı durur. Yəni, kompetensiya özü insanın davranışıdır. Və burada əslində çox kömək olur və ona görə də ekspertlər sırasında həm psixoloq, həm HR sayəsindən ekspertlərimiz çoxluq təşkil edir. Sizin bu həm HR, həm də psixoloq bacarıqlarınıza əsaslanıb bir sualda soruşmaq istəyirəm. Baxın, bəzən olur ki, rəhbərlər ilə adi iş həyatında, menecərlər, fərqi yoxdur nə qədər insanı idarə edir. Onlar da insandır və əsəbləşirlər bəzən. Və ideal menecər necə davranmalı, deyə davrana bilmirlər, yəni emosional olurlar. Bu baxımdan onlar özlərini necə sakitləşdirməlidirlər, necə həmin onu əsəbləşdirən işçi ilə dil tapmalıdırlar? Çox maraqlı bir sualdır əslində. Ümumiyyətlə, ideal davranış növü deyilən bir şey mövcud deyil. Və biz ilk olaraq onu başa düşməliyik ki, hər bir insan rəhbər də, sadə bir işçi də vəzifəsindən asılı olmayaraq o insandır və onun emosiyaları var.
Və təbii ki, hər hansı bir insan əsəbləşirsə, ilk öncə onu düşünməlidir ki, bu sadəcə iş şəraitidir. Və əgər sırf insanın işində hər hansı bir nöqsan varsa, düşünürəm ki, bu üzrə sadəcə kommunikasiyanı qurub ona səhv etdiyini nəyə görə soruşmaq lazımdır, nəyə görə ümumiyyətlə davranış növünü niyə belə olduğunu soruşmaq lazımdır. Bəlkə insan doğrudan da sizə həqiqətən izah gətirəcək ki, niyə belə davranıb. Yəni, burada hər hansı bir emosiyaya qapılıb, agresivləşib, işçi ilə kobud davranmaq heç zaman həll yolu deyil. Və düşünürəm ki, rəhbərlərimiz də hər zaman yadlarında saxlasalar ki, bu sadəcə bir iş mühitidir və biz hər birimiz eyni məqsəd üçün bura gəlmişik. Yəni, burada müəyyən bir dərəcədə əslində insan özünü də sakitləşdirə bilər. Aydındır. Bugünkü həm söhbəti yüksəliş müsabiqəsinin eksperti Nərmin Əhmədzadədə onunla birlikdə yüksəliş müsabiqəsi haqqında nə varsa hamısını danışırıq və sizin də deyəcək sözünüz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Telefon nömrəmiz 012 404 1122-dir. WhatsApp nömrəmiz 070 412 90 94. Davam edirik. Nərmin xan, bir də o maraqlıdır ki, insanlar ümumiyyətlə özlərində necə müəyyən edə bilərlər ki, onun yüksəlişdə qalib gəlmək üçün lazım olan bacarıqlar var ya yox? Çox maraqlı bir sualdır. Əslində düşünürəm ki, bu suala cavab tapsaq... Amma siz ekspertsiniz, siz daha yaxşı biraz bilirsiniz məsələni. Əslində ekspert sadəcə gördüyü kompetensiyaları müəyyən edib onları qiymətləndirmə xarakteri daşıyır. Yəni, ekspert məsələn deyə bilməz ki, Nərmin və yaxud kimsə buradan qalib çıxacaq. Biz təxmini olaraq onun kompetensiyalarından başa düşə bilərik ki, insanın hər hansı bir potensiala malikdir. Amma 100% olaraq demək ki, bu kimsə qalib olacaq və yaxud qalib olmayacaq. Hətta bizim ekspertlərin bir otağı var, yüksəliş müsabiqəsi zamanı. Biz orada müəyyən bir müzakirələr aparırıq. Təbii ki, bir-birimizə təsir etməmə faktoru mühüm rol oynayır ki, məsələn, heç bir-birinə təsir etməsin. Amma orada belə ekspertlərin fikir mübadiləsi zamanı görünür ki, heç bir ekspert 100% olaraq heç bir iştirakçını qiymətləndirmir. Yəni, nəyi nəzərdə tutur? Məsələn, demir ki, bu 100% qalib olacaq, bu 100% finala çıxacaq və yaxud bu 100% hər hansı bir məsələn də, belə deyim, hansısa ekstra bir şeylərə malikdir. Sadəcə qeyd edim ki, kompetensiya üzrə, davranış növləri üzrə orada müəyyən bir indikatorlar mövcuddur. O indikatorların müəyyən olunması və qiymətləndirmə xarakteri daşıyır. Və bunu da qeyd edim ki, İştirakçılarda hər zaman belə bir sual yanar ki, məni bir ekspert qiymətləndirir. Xeyr, bir ekspert qiymətləndirmir. Bizdə müsabiqə zamanı rotasiyalar baş verir. Yəni, iştirakçılar dəyişir, ekspertlər dəyişir masalarda. Və bundan əlavə də bizim baş ekspertlərimiz mövcuddur ki, mütəmadi olaraq, belə deyim də, buna elmi dillə desə cross-check deyilir. Yəni, ikinci dərəcəli yoxlanma xarakteri daşıyır və ona görə də burada hər hansı bir səhvliyim olması, hər hansı bir haqsızlığım olması, yəni yer almır təbii ki. Onda bir ekspert neçə nəfəri dəyərləndirir və ya hər biri haqqında müəyyən rol olur? Bəli, bir ekspert təxmini olaraq, belə desək, bir 3 masa dəyişir və hər masada fərqli olur. 5-6-7 nəfər iştirakçılardan asılı olaraq, yəni bir ortalama olaraq 20 nəfəri dəyərləndirir. Yəni, bu yarım final və final ərəfəsində. Yəni, onu demək istəyirəm ki, ekspertlər görürlər müxtəlif, hər bir ekspertin şansı olur ki, və yaxud hər bir iştirakçının şansı olur ki, bir neçə ekspert tərəfindən dəyərləndirilsin. Və siz nəyə müşahidə edəndə deyirsiniz ki, bu insandan heç vaxt yaxşı rəhbər çıxmaz? Hansı bacarığı, hansı bacarıqsızlığın görəndə onu deyirsiniz? Düşünürəm ki, ümumiyyətlə, bacarıq təcrübə ilə gələn bir faktordur. Və bu təcrübə ilə gələn faktorda bacarıqsızlıq deyə bir termin biraz kobud səslənərdi. Düşünürəm ki, hər bir insanın potensialı var. Və biz dünyaya potensialla gəlirik müəyyən dərəcədə. Sadəcə onun üzərində çalışmaq lazımdır. Və biz hər hansı bir bacarığımızı və yaxud qabiliyyətimizi inkişaf elətdirmək istəyiriksə, sadəcə bu yöndə çalışmaq lazımdır. Əgər biz, məsələn, idarəçilik yönündə getmək istəyiriksə, elə, yəni sir deyil, yüksəliş müsabiqəsinin öz saytına da girəndə orada kompetensiyalar müəyyən olunub. Məsələn, bütün dünyada bilinən kompetensiyalar mövcuddur liderlər üçün, rəhbərlər üçün. Bu strateji düşüncədir.
onun üzərində çalışa bilərlər. Məsələn, ümumiyyətlə strategiya qurulması nədir, necə baş verir, kommunikasiyadır, çünki çox önəmlidir bir rəhbər üçün insanları başa düşmək, dinlə. Kommunikasiya deyəndə bəzi insanlar, iştirakçılarda da bu çox vaxtı görünür. Bizdə yuxarıda kompetensiyalar hamısı yazılır müsabiqə zamanı və bəzi iştirakçılarımız həddindən artıq bunu göstərməyə çalışırlar. Canfəşanlıq çox danışırlar. Amma bu süni olaraq təbii ki görsənir bəzən. Yəni kommunikasiya dedikdə biz onu nəzərdə tutmuruq ki, sən çox danışmalısan. Kommunikasiyanın özündə ehtiva edəndə əgər yəni internetdə də bu mövcuddur. Kommunikasiya tək danışmaq yox, həm də dinləmə bacarığı nəzərdə tutulur. Komandada işləmə bacarığı. Yəni hər bir bacarığın altında müəyyən dərəcədə bir kompetensiya yatır, bir səriştə yatır. O səriştənin üzərində çalışdıqda düşünürəm ki, hər bir şəxs oran ayrı ola bilər. Tahir bəy yazır ki, bütün bacarıqlarım var, amma dəyişikliklərin idarə edilməsi bacarığını tam deyir, ümumiyyətlə anlaya bilmirəm və başa düşə bilmirəm ki, onu harda göstərmək olar. Məsələn, bura deyir, konkret nələr daxildir? Baxın, dəyişikliklərin idarə olunması əslində çox çətin bir kompetensiya deyil. Biz elə bir dünyada yaşayırıq ki, mütəmadi olaraq hansısa dəyişikliklər baş verir, hansısa bir innovasiyalar baş verir. Və bir insanın bu dəyişikliklərə açıq olması, onu idarə etmək bacarığı, potensialı bu kompetensiya yəni bunu göstərir. Məsələn, bunu sadə dildə necə izah eləyə bilərik? Hər hansı bir şirkətdə çalışırsınız və üst rəhbərliyiniz dəyişib və yeni bir strategiya gətirir. Siz buna nə qədər adaptasiya ola bilirsiniz, nə qədər ümumiyyətlə bu prosesi belə deyim, başa düşürsünüz, özünüzü o prosesə qoşa bilirsiniz. Bax, bu deməkdir əslində dəyişikliklərin idarə olunması. Yəni, çox böyük bir belə deyim, açıqlaması yoxdur onun. Elə özünün ehtiva edən dəyişikliklərin necə idarə etmək lazımdır və ona necə adaptasiya olmaq lazımdır. Amma bu həqiqətən də çox düşünürəm ki, hamıda olmayan çətin bacarıqlardan biri dəsində. Çünki qeyri-müəyyənlik həmişə qorxudur. Hətta özün bəzən o qeyri-müəyyənliyi istəyirsən, məsələn, kimsə işindən çıxır, amma bilmir nəyəsə gedir, hara gedir və təzə iş yerində onu nə gözləyəcək. Yəni öz istəyi ilə belə olsa, qeyri-müəyyənlik onu qorxudur. Ona görə bununla bağlı bəlkə tövsiyələriniz olar. Adam bu bacarığını necə inkişaf etdirə bilər? Düşünürəm ki, ən yaxşı proseslərdən biri belə deyim, dəyişikliklərin idarə olunması bu bir adaptasiya prosesidir. Adaptasiya nədir? Biz hətta yaşayış yerimizi dəyişəndə belə bizim ən azı bir il vaxtımız sərf olunur ki, köçdüyümüz yerin hər hansı bir lokasiyasını öyrənək, orada nə yerləşir, məsəl üçün market hardadır və yaxud gəzinti yeri hardadır, bunu öyrənmək üçün vaxt tələb olunur. Amma bu vaxt əsnasında biz məsəl üçün təşvişə düşmürük. Niyəsə, məsələn, biz köçəndə demirik ki, niyə köçdüm, nəyə görə köçdüm, niyə belə baş verdi? Yəni, bu sualları qoymuruq, sadəcə köçdüm, bu yaxşılığa doğrudur. Və mən bunu öyrəşməliyəm kimi bir faktoru daşıyır. Eyni ilə də dəyişikliklərin idarə olunması şirkətlərdə biz başa düşməliyik ki, bu məndən hər hansı bir vaxt tələb edir. Məndən hər hansı bir belə deyim, içimdə olan güc tələb edir ki, mən onu öyrəşə bilim. Və həm özümüzə vaxt verməliyik, həm də ki, baş verən prosesləri tam anlamaq üçün özümüzə vaxt verməliyik. Biliklər yerənməliyik ki, məsələn, nəyinəməliyəm, baxmalıyıq ki, ümumiyyətlə nə dəyişib, nə dəyişməz olaraq qalıb, onları üst-üstə qoymaq lazımdır və növbəti addımlarımı nə olacaq, növbəti addımlarda mən nə etməliyəm ki, dəyişikliklər düzgün adaptasiya olun, bunun üzərində düşünməliyik. Çox maraqlı bir fakt da var ki, təbii ki, konservativ bir dediyimiz bir anlayış var. Konservativ insanlar da çoxluq təşkil edir. Konservativ insanlar bəzən dəyişməyə meyilli deyillər, yalan danışmayacaq. Dəyişkən olanları da qınayırlar ki, adam biraz stabil olar. Bəli, bəli, bu da var. Amma düşünürəm ki, burada da insan əgər özündə bunu refleksiya edibsə, yəni özündə bunu başa düşübsə ki, o konservativdir, bu artıq özü böyük bir addımdır. Çünki başa düşmək ki, mən konservativəm, mən dəyişməliyəm, bu bir növ bir addım atmış olur. Amma çox təəssüf ki, insan bunu başa düşməyənə kimi biraz o proses çətinləşir. Ümumiyyətlə, işlə bağlı müəyyən bir müsahibəyə hazırlaşanda, biləndə ki, nəsə imtihan olacaq, səni yoxlayacaqlar və ya elə yüksəliş müsabiqəsinə psixoloji baxımdan necə hazırlaşmaq lazımdır? Bəlkə, nə bilim, xüsusi
açar məqamlar var ki, xoşunuza gəlməyən insanlar bir həftə əvvəlcədən əlaqəni kəsin, onları görməyim və ya başqa. Necə buna hazırlaşmaq olar belə məqamlarda? Baxın, mən özüm bir çox hallarda müsahibələrə də girəm, çünki psixologiyadan yanaşı artıq belə deyim, uzun müddətdir ki, HR sayəsində keçid eləmişəm. Biliklərim mənə bu sayda kömək edir və mən məsələn və müsahibə zamanı ən çox fikir verdiyim şeylərdən biri insanın səmimiyyətidir. Çünki səmimi olmayan insanlar özünü olduğundan artıq göstərməyə çalışan və yaxud müəyyən bir dərəcədə mən burada stres faktorunu önəmsəmirəm. Yəni ki, insan müsahibəyə gələndə aydındır ki, ən azı bir hardası bir 10-15 dəqiqə o çox gərgin bir vəziyyətdə olur. Çünki başa düşür ki, ya işə düzəlməlidir, ya da ki, məsələn, necəsə onu kimsə qiymətləndirir. Yəni, bu özü öz faktorunda təbii ki, stres faktoru oynayır. Və bir 15 dəqiqə sadəcə o insanın səmimi bir şəkildə söhbət edirik. Amma ən önəmli faktorlardan biri o səmimi olmaqdır. Yəni, onsuz da sən əgər hansısa bir rolu oynayırsansa və olduğundan artığını göstərmək istəyirsənsə, bu hamının gözünə çarpır. Ekspert olmayan bir şəxsin belə gözünə çarpır. Məsələn, hətta belə deyim, yüksəliş müsabiqəsi zamanı iştirakçılardan biri digər iştirakçıda həddindən artıq bu rola girməyini görəndə sən üz mimikalarına sezə bilirsən ki, yəni, hər kəs başa düşür bu prosesi. Ona görə sadəcə səmimi olmağı, müəyyən bir dərəcədə rahatlaşmağı, növbəti adımlarının nə olacağını düşünməli, hazırlaşmaq çox önəmli bir faktordur, nəyi nəzərdə tuturam. Sadəcə məlumatlandırıcı bir xarakter. Təəssüflər olsun ki, bəzi hallarda mən sosial şəbəkələrdə də görürəm yüksəliş müsabiqəsinin səhifələrində yazan iştirakçılarımız. İnsanlar yəni sadəcə girib məlumatlanmırlar belə. Yəni əslində yüksəliş müsabiqəsinin öz saytına girəndə orada sual-cavab bölməsi var. O sual-cavab bölməsində mən özüm şəxsən yalan deməyəcəm, elə dünənləri bir özüm də gözdən keçirdim. Demək olar, bir 90% sualların hamısına cavab var. Onlayn mərhələ haqqında, onlayn mərhələnin mahiyyəti haqqında, bütün hər şey haqqında, yəni hətta yəni istifadə edəcəyiniz texniki avadanlığın hər hansı bir texniki xüsusiyyətləri haqqında belə məlumat var. Düşünürəm ki, hər bir iştirakçı əslində yüksəliş müsabiqəsinin saytına daxil olsa və orada sadəcə o sual-cavab bölməsinə və məlumatlandırma bölməsinə daxil olub sadəcə məlumatları oxusa, bu artıq özü bir hazırlıq mərhələsidir. Çünki sən ən azından bilirsən ki, sən nə eləməlisən. Yəni, ən azı əlində bir, belə deyim də, qayd var ki, məsəl üçün, necə olmalıdır, nəyi yandırmalıyam, nəyi basmalıyam, bu artıq özü bir hazırlıq mərhələsi. Necə ki, biz universitetə qəbul olundu, məsələn, bizdə məlumatlandırırlar ki, bu qələmdən istifadə eləmək olmaz, o qələmdən istifadə eləmək olar və s. kimi bu faktorlar. Aydındır. Nərmin xanım, həm də o maraqlıdır ki, siz heç olubmu ki, məsələn, qiymətləndirmədə çətinlik çəkəsiniz? Başa düşə bilmirsiniz ki, bu insan doğrudan da bu yüksək bala layiqdir, yoxsa mən nəyisə başa düşmürəm? Bəli, təbii ki, yəni biz hər birimiz bir insanıq. Belə hallar, mən yenə də burada təşəkkür eləmək istəyirəm. Bizim təlimatlandırma prosesində xarici ekspertlər iştirak eləyir və onlar bizə maksimal dərəcədə hər şeyi çox yaxşı izah eləyirlər. Yəni, o qədər dərəcədə izah eləyirlər ki, bizim hətta verə biləcəyimiz potensial suallara belə öncədən cavab vermiş olurlar. Amma təbii ki, insan faktoru rol oynayır, çünki iştirakçılar həqiqətən çox güclüdürlər. Və bəzən sən çətinlik çəkə bilirsən, amma burada da yenə qeyd edeyim ki, bizim başa ekspertlərimiz mövcuddur. Müsabiqə əsnasında xarici ekspertlərimizi də görmək mümkündür. Biz onlarla da, məsəl üçün, hətta ətraflı olaraq yazırıq ki, məsəl üçün, bu iştirakçı nəyə görə çətinlik çəkirik. Yüksəliş müsabiqəsinin işçi heyəti bizə çox kömək olur. Yəni ki, çətinlik çəkəndə hər zaman kimsə, yəni bizdən daha üst bir, belə deyim, ekspert hər zaman öz dəstəyini göstərir ki, yəni bu artıq, belə deyim, müəyyən bir dərəcədə yox olmuş olur. Məsləhətləşirsiniz yəni. Bəli, bəli. Bəs bu qiymətləndirmə ümumiyyətlə həmin gün baş verir hər şey, yoxsa bir neçə gün sonra da müzakirələr gedir? Mən ona tam dəqiq cavab verə bilməyəcəm. Ekspertlər tərəfindən həmin gün baş verir, amma daha sonrakı proses, yəni bu daha çox işçi heyətinə verilən bir sualdır. Çünki o prosesin, qiymətləndirmə prosesinin necə baş verdiyi daha çox onlardan yəni öyrənə bilərsiniz. Aydındır. Mövzu ilə bağlı istəyirəm sonda öz tövsiyələrinizi verəsiniz. Məsələn, düzdür, bayaqdan elə bu haqda danışırıq, amma hər halda yekunlaşdırsaq ümumi olaraq iştirak etmək istəyən insanlar nələri bilməlidir mütləq və necə hazırlaşmalıdırlar?
Nermin xanım, bir də təkrarlamaq kimi olacaq, amma yəni üstündə doğrudan da çox dayanmaq istəyirəm ki, sadəcə məlumatlandırmaq ümumiyyətlə ən azı bir 20% bir işdir. Yəni ki, sən bilirsən ki, nə zaman baş verəcək, nə etmək lazımdır, hansı avadanlıqlar olmalıdır, suallar təxmini olaraq nə üzrə olacaq, çünki hətta saytın özündə sual-cavab qismində belə buna cavab var. Yəni ki, mərhələ-mərhələ qeyd olunub ki, Azərbaycan tarixi, coğrafiya, dünya görüşü və s. Yəni, bu artıq özü bir, hətta onun açıqlaması da var ki, Azərbaycan tarixi deyiləndə nəyi nəzərdə tutur? Məsələn, mədəniyyət işləyəndə nəyi nəzərdə tutur? Bu üzrə belə var. Mən onun üzərində çox dayanmaq istəyərdim ki, sadəcə iştirakçılarda oradan da qeydiyyatdan keçməmişdən öncə daxil olsunlar yüksəliş müsabiqəsinin saytına və sadəcə hər bir şeyi gözdən keçirsinlər. Bəlkə doğrudan da elə olacaq ki, insan deyəcək ki, mənim riyazi məntiqim, yəni məsəl üçün çox yaxşı abstrakt məntiqim var, çox yaxşı kritik məntiqim var, amma orada riyazi yazılıb. Yəni mən özümə o sahədə güvənmirəm. Yenə deyirəm, bu bir şey deyil ki, siz iştirak eləməyəsiniz. Ola bilər ki, orada ümumi bal götürüldüyünə görə bu çox güman ki, bir problem olmayacaq sizin üçün. Amma yenə də insanda məsələn bir şübhə doğura bilər. Ki, yəni hə, məsələn bunu bilmirdim. Bu da var kimi bir şey. Bu, yəni 20% bir işi görmüş olacaqsınız. Daha sonra isə yüksəliş müsabiqəsinin işçi heyəti mütəmadi olaraq məlumatlandırma xarakterli sessiyalar keçirir. Elə bax, bu verilişlərin özləri də biz bildiyim qədərilə bura qaliblər də çıxırlar, ekspertlərimiz də çıxırlar. Tövsiyə edirəm ki, sadəcə bu verilişin özündə dinlənilməsi artıq böyük bir faiz gətirir özündə. Bu infosessiyalarda iştirak eləməkdir yüksəliş müsabiqəsi tərəfindən. Bundan əlavə olaraq, hətta onlayn mərhələdən öncə sınaq imtihanları olur. O sınaq imtihanlarına daxil olub ən azı bir potensialınızı yoxlaya bilərsiniz. Yəni, əslində yenə deyirəm, bunu çox təkrarlamış olacağım, amma saytın özünə girərək orada sual-cavab bölməsi var, orada hər bir şey çox ətraflı olaraq yazılıb. Sual tapmadığınız bir məqam olduqda təbii ki, orada dəstək bölməsi də var. Amma hazırlıq mərhələsi bundandır. Düşünürəm ki, bir 30%-ni bu infosessiyalar, bu saytın özünə daxil olmaq, hər hansı bir mütəmadi olaraq sosial şəbəkələrdə məlumatlandırma xarakterli bir postlara diqqət yetirmək çox önəmlidir. Anar bəy sonda yazıb ki, istəyirəm onda fikrini səsləndirim. Bəylər də ekspert kimi iştirak edə bilərmi və bir də ümumiyyətlə ekspert olmaq üçün necə və nə vaxt və hara müraciət etmək lazımdır? Bəli, bizim hələ ekspertlərimizin çoxusu da bəylər təşkil edir, bəylərimiz də çoxdur. Ekspertlərin seçimi bildiyim qədərilə hələ başlamayıb, amma ekspertlərin də seçim mərhələsi başlayacaq və fərqi yoxdur. Keçən illərdə iştirak edən ekspertlər bilə yenidən seçim mərhələsinə daxil olurlar. Və hər bir mərhələnin, onlarda da mərhələlər mövcuddur, onlarda da onlayn mərhələdir, müsahibə mərhələsidir və daha sonra belə deyim, hansısa bir digər mərhələlər var ki, ekspertlərimiz də buradan keçirlər, hələ ki o başlamayıb, amma burada da qısıtlama yoxdur, bəy və yaxud xanım olmasından asılı olmayaraq. Yəni, burada daha öncə sahə üzrə də bir sual var idi, düşünürəm ki, müraciət etmək lazımdır. Yəni, bəlkə də keçid mərhələsinə keçə bildiniz, yəni. Biz ümumiyyətlə müsabiqədə iştirak etmək istəyən hər kəsə uğur arzu edirik. Sizə təşəkkür edirəm gəldiyinizə görə. Çox xoş oldu bugün sizinlə həm söhbət olmaq. Və sonda bir daha xatırladım ki, biz bugün yüksəliş müsabiqəsinin eksperti Nərmin Əhmədzadə ilə həm söhbət edirik. Onunla birlikdə yüksəliş müsabiqəsini necə hazırlaşmaq lazımdır, qeydiyyat öncəsi nələri bilmək lazımdır, bu haqda danışırdıq.